Salam dəyərli məllimlər, xoş gördük hər birinizi. Miq imtahanına hazırlaşan ibtidai sinif müəllimləri üçün növbəti sınağımız Miq 2023 modulyasiya sınaq 8. Sadəcə 8-ci sınağımızdır. İlk 7 sınaq kanalda yerləşdirilib. Mütləq şəkildə həmin sınağı izləyin, həmin sınaqları dayandıraraq sualları özünüz işləməyə çalışın, özünüzə vaq qoyaraq. Miq və sertifikasiya sınaqlarımız ayrı-ayrı çəkilir. Bunu kanalda göz gəzdirdikdə görəcəksiniz. Bu suallar sertifikasiya suallarına nisbətən çətin suallardır. Bəzə müəllimlər yazır, müəllim suallar çətini idi. 3 düzüm qaldı, 4 düzüm qaldı. Tamam o, 4 düzü əladır, 3 düz əladır. Deməksən, o digər suallarla öyrənəcəksən. Yəni 5 dənə, 10 dənə sualdır. 5-in özünü düz yazmırsansa, demək digər 5-ini öyrənəcəksən. Nəsə əldə edəcəksən. Burada bizim məqsədimiz e, belə deyək, sizlərə olimpiada keçirmək deyil. Amma Miq imtahanında müəllimlər suallar artıq vaxt aparan olur. Suallarda siz öz yanaşmanızı qoymalısınız ortaya. Konkret olaraq atanın yaşı oğlun yaşından 5 dəfə çoxdur, yaşları cəmi bu qədərdir. Bunu tapın. Belə məsələlər sertifikatda düşür bu suallar, amma Miqdə bu ilin imtahanı iştirak edən müəllimlər özünüz bunu təsdiqləyə bilərsiniz. Suallar biraz çətin demirəm, sadəcə sual içərisində sual, bir neçə mərhələli olur. Ona görə bizim məqsədimiz sizin burada beyninizi sözün əsl mənasında bu sual istiqamətində yönləndirmək. Yəni siz bu sualları rahat yaza biləcəksinizsə, imtahana qədər təkrarlar, təkrar, imtahanda sizin bir probleminiz qalmayacaq. Baxaq indi e, birinci sualımıza. E, birinci sualımız Miq 2023 model sınav 8 və birinci sualımız. Sualın izahına keçməmişdən öncə qeyd edeyim ki, müəllimlər kanalda qardaş-bacı məsələləri çəkmişəm. Əslində təllilik qurmaqla məsələ həlldir. Sadəcə bacı-qardaş məsələsi sistemləşdirib çəkmişəm. Mütləq O izaha baxın, sonra bu məsələni həll etməyə çalışsan özünüz görəcəksiniz ki, necə rahat olacaq. Tamam. Bir tədris mərkəzində hər qadın müəllimi qadın həmkarlarının sayı çiş həmkarlarının sayından 2 vahid çoxdur. Yəni bu elədir ki, bir qadın danışır, bir qadın danışır ki, yəni mənim qadın iş yoldaşlarımın sayı çiş iş yoldaşlarımın sayının 2 vahid çoxdur. Sonra hər kişi müəllimi, indi bu dəfə kişi müəlliminin dilində danışılır. Qadın həmkarlarının sayı çi həmkarlarının sayının 2 qatından 7 vahid azdır. Buna görə tədris mərkəzində neçə nəfər müəllim var? Heç siz məsələni oxumamış və ikinci cümləsində deyəcəksiniz ki, bu qarışıqdır, sözlər çoxdur filan. Tamam. Demirəm çox sadə məsələdir, amma çox çətin məsələ də deyil, yəni yaxın düşləsi məsələ deyil filan. Yox. Sadə normal şəkildə həll eləməy ilə bu məsələnin də axırına çıxmaq olar. Gəlin baxaq. Demə müəllimlər, bax biz danışaq, burada qadın var. Bu qadının, belə deyək, qadın iş yoldaşları olacaq. Çünki qadın həmkarları və kişi həmkarları var. Yəni bu qadının qadın iş yoldaşları var, qadın və kişi iş yoldaşları var. Verilənləri yerinə yazacağıq. Qadın həmkarlarının sayı, kişi həmkarlarının sayıya yani 2 vahid çoxdur. Kişi həmkarlarının sayını mən x götürəcəm, qadın həmkarlarının sayını x + 2 götürəcəm. Tamam. İndi bu dəfə kişi danışır. İndi bura kənara yazıram kişi. Yenə bu kişinin müəllimlə qadın iş yoldaşları var çiş yoldaşları var. İndi hər kişi müəllimin, qadın həmkarlarının sayıdır. Baxın, sizə bunu praktik izah edirəm. Tutaq ki, mən müəllim işləyirəm. Mənim 5 nəfər iş yoldaşım qadındır. Əgər mən deyəndə ki, mənim qadın həmkarlarım neçə nəfər qadından söhbət gedir? 5 nəfərdən. Əgər o iş yoldaşım olan 5 qadın biri kənarda durub danışır, tutaq ki, O qadınlardan biri kənarda tucub danışdır danışırsa ki, məsələn, tutaq ki, mənim iş yoldaşlarım artıq o iş yoldaşlarım dediyi nəfər, neçə olacaq? 4 nəfər. Çünki biri özü kənarda durub danışır axı. İndi bayaq burada qadın qadın iş yoldaşlarını deyəndə bir nəfər kənardaydı. Amma kişi qadın iş yoldaşları deyəndə o kənardakı bir nəfər də nəzərə alınacaq. X + 3 olacaq. Yəni kişi danışanda tədris mərkəzindəki bütün qadınların sayı nəzərə alınacaq. Üzərinə bir gəldik. Aha. Bəs indi kişi, qadın bəyəklə kişi iş yoldaşları deyəndə kişilərin hamısı nəzərdə tutulurdu. İndi kişi danışır, kənarda durub danışır. Onda məsələn mən tutaq ki 10 nəfər kişi kollektivi danışırıq. Məsələn bizim qadın iş yoldaşlarımızdan biri desə ki, mənim kişi iş yoldaşlarım biz 10 nəfərin onu da nəzərdə tutulur. Amma indi mən danışıram, mən kənarda durub danışıram. Demək mənim neçə iş yoldaşım olur? 9. Burda niyə necə tapdıq? 1 çıxmaqla. İndi kişi kənarda durub danışırsa, demək x - 1 olur. Tamam. Bunu da qurduq. İndi davam eləyirik. Hər iki cəmi müəllimin, qadın həmkarlarının sayı, yəni x üstə 3, iki həmkarlarının sayı ilə, yəni bu x - 1-in 2 qatının, 2 vurulsun x - 1-dən 7 vahid azdır. Az olan budur, çox olan budur. Üzərinə bunu 7-ni gələcəksən, bərabər eləyəcəksən. Bu tənliyi həll eləsək, x üstə gələk, 10 = 2x - 2, burdan x = 12. X-i bərabərdi biz 12 tapdıq. Məndən Tədris mərkəzində neçə nəfər müəllim soruşur? Bu 12-ni gətirib bax burada da yerinə yazıb hesablaya bilərik. 1-ci də də yerinə yazıb hesablayırıq. 1-ci də 10 da qadır bu 12-nin üzərinə 2 gələndə 14 eləyir. Burada da 14. 12. Amma 14-ün üzərinə 12 gəlib bir yığışdırmırıq. Kənarda 1 nəfər var axı. 14 + 12 üstə gələk 1. Bu da bərabər elədi 27. Doğru cavab A variantıdır. Burada yazsaq belə müəllimlər 12-nin üzərinə 3 gələrdi 15, 11 toplayardıq 26. Yuxarıda da aşağıda da yasaq bu qarardakı 2 nəfəri üzərinə əlavə eləyəc. Təkrar-təkrar buna baxırsaz, burada bir problem yoxdur. Yəni əsas burada məsələ hardadır? Bax bu burada danışıreyəm, hər kişi müəllimin qadın həmkarlarının sayı. Bu kişi müəllimin qadın həmkarlarını qurursan, kişi həmkarlarının sayını qurursan və sonra bu verilənləri tətbiq eləyirsən. Gəldik ikinci məsələyə. İkinci məsələdə sözlər filan bunlar isə qəribə gəlməsi Sözə zaman bunu ifadə ilə vermişəm. Bu da məqsədli şəkildə belə sual seçmişəm ki, sən bu suallarda beynini işlədəsən. Bilet satış məntəqəsi 41 yerlik bir avtobusun biletlərinin 3a - 4 dənəsini sattığında 2a + 10 yer boş qalır. Tamam. Deməyonda bu 3a + -4-ün üzərinə bu boşqadan yeri gəlsək + 10-u Bu doludur. Yəni bu satıldı. Tutaq ki, 41 yeri var avtobusun. Bu dolu yerlə, boş yeri topluyanda nəyi verəcək mənə? Avtobusdakı bütün yerlərin sayını verir də 41-i. Tamam, bunu yazdıq. İndi bu bizim 1-ci e, tənliyimizdir. Buradan biz tənliyimizi həll edib a-nı tapa bilərik. 5a + 6 = 41. Burdan 5a = 41-dən 6 çıxanda nə qalır? 35. a da bərabərdir 7. A-nə bərabərdir biz buradan 7 tapdıq. Bu öz yerim. İndi davam eləyirik. İndi bilet satışı bu birinci mərhələ idi. İndi bilet satış mənfəqəsi qeyd eləyir ki, A üstəgəl 12 dənəsini satdığında isə boş qalan yerinə qədərdir. üstəgəl B - 2A bərabərdir yenə 41-ə. Yəni müəllimlər, satılan biletlərlə boş qalan yerləri topluyanda Mənə 41 yeri verir. Çünki avtobusumuz 41 yerlikdir. Tamam. Burdan bunu a-nı gətirib burda yerinə yazsaq, 7^12, çünki biz az öncə 7-ni tapmışıq. ^b - 2 dəfə 7 14 = 41-ə. Bu tənliyi həll eləsək 19 eləyir. 19-dan 14-ü çıxanda 5, yəni b^5 = 41, b də bərabər 36. Doğru cavab 7-dir. İndi bax, mən sizlə Səmimi soruşuram, fikirlərinizi də qeyd eləyər soruş. Tamam. Burada çətin olan nədir? Sən məsələləri ümumiyyətlə fərqi yoxdur harda hazırlamağından məsulmənsən. Sən riyaziyyatı azvəli öyrənəcəksə imtahanında özündən yüksək nəticə gözləmən. Sən amma mantiqi olaraq suallara yanaşanda düşünəcəksən ki, qardaş, satılan biletlə boş bileti toplayanda verilən ümumi yeri verəcək. Və bu ümumi yeri sən burada tətbiq eləməyi bacarmalsan. Keçək üçüncü sualımıza. Cədvəllə bağlı olan. Cədvəl görəndə artıq sən başa düşəcəksən, qorxma, heç sualı böyük deyil. Kifayət qədər sadə bir sualdır. Sadəcə verilənləri yerinə yazmaq lazımdır. Aşağıdakı cədvəldə maşın satışı həyata keçirən şirkətin ilin ilk 5 ayında satdığı maşınların sayı verilmişdir. Yəni yanvar, fevral, mart, aprel, may aylarında. Burada yanvar ayında 50 maşın satılıb, fevral ayında 80 maşa satılıb. Yəni məhsul olaraq verilib. Mart ayında 52 maşa satılıb, aprel ayında 66, may ayında 40. Şirkət də Fevral və may aylarında satılan cəmi maşın. Aha, hansı aylardan söhbət gedir? Fevral və may. Baxırıq. Fevralda 8 saydadır. Bunu hamısını siləy. Aha. Fevralda 8 saydadır. May ayında 4 saydadır. Cəmi deyirsə, 8 ilə 4-ü topladıq elədi 5. Tamam. Cəmi maşın. Aprel ayında satılan maşının, aprel ay deyir. Aprel ayı hansı aydır? Hansı qarşısında neçə maşın satılıb? 66. Satılan maşının 2 qatından, yəni 2 vurulsun 66-dan 3 vahid çoxdur. Aha. Bax, müəllimlər bu bərabərlik məsələlərində yerə deyirəm, müəllimlər məqsədli şəkildə bu sualları seçirəm ki, sən tam bunları mənimsib dərk edəsən. İndi bizə nə deyir? Deyir ki, 2 <coughs> qatının üsvahi çoxdur. Hansı çoxdur? Bax, bura çoxdur. Onda bu 2 qatından azdır. Sən həmişə bərabərlik prinsipinə görə nə edəcəksən? azın üzərinə əlavə edəcəksən. Burada bərabərdir 5a bərabərdir e, 2 dəfə 66 132 eləyir. Üzərinə düşəndə 135. A da bərabərdir 135-i 5-ə böləndə nə qədər alınır? 27. Bizə deyir ki, fevral ayında satılan maşın nə qədərdir? A 27-dir. Mən də a-nı tapdım. Elə buri 27-dir. 4-ü də, də vurursan 4 dəfə 28, 4 dəfə 8 108 də vurulur. Məlmər, bu məsələdə çətin olan nə var idi? Yəni özün özünə sual versək ki, mən bunu niyə həll edə bilmədim? Yəni o niyəsini tapanda, niyə hissəsini ayırd edəcəksə, demək yaxşı olacaq. Keçdik növbəti sualımıza. Növbəti sualımız məhkəmə ilə bağlı maraqlı bir sualdır. Cüt olmayan və rəqəmləri fərqli üç rəqəmli 4 müxtəlif şərtlərə diqqətlə fikir ver. Gəl bu şərtlərin altından xətt çəkək. O şərtlərimiz nədir? 1. Cüt olmayan. Demək cüt olmayan ədəd deyirsə, demək bizim bu ədədimiz təkdir. Rəqəmləri fərqli çox vacib bir haldır. Üç rəqəmlidir vacib bir haldır. 4 müxtəlif də vacib bir haldır. Demək bizim ədədimiz tək olmalıdır, rəqəmləri fərqli olmalıdır və bir-birindən müxtəlif olmalıdır. Cəmi 880-dir. Bu ədədlərdən ən böyüyü, ən çoxu necə olar? Mühakimə tipli bir məsələdir. Mühakimə məsələlərində sona baxırıq ən böyükü, ən çox deyirsə, uyğun şərtlər daxilində digərlərini ən kiçiyi götürürəm. Bu uyğun şərtlər dediyim hansılardır? Bax bu altında xətt çəkdim. Rəqəmləri müxtəlif, rəqəmləri fərqli, ədədlər özləri bir-birinə müxtəlif. Bax bu məsələlər. Neçə dənə ədəddən söhbət gedir? 4 dənə. 1, 2, 3, 4. Cəm nəyə bərabərdir? 880-ə. Cüt olmayan. Bizə deyir ən böyüyə çox neçə olar? Həmişə müəllimlər məndən soruşulanı biz nə qəbiləyirik? Məndən soruşulur. Biz x qəbilik. Bilmirik. Tamam. Mən demək digərlərə nə götürəcəm ən az? Ən kiçik üç rəqəmli ədədimiz hansıdır? 100. Amma burada 100 cütdür. Mənə deyir cüt olmayan. 101. Anında yapışdırma. Hələ bir düşün görək nə deyir bizə? Cüt olmayan və rəqəmləri fərqli. Məlim 101 cüt deyil, amma rəqəmləri eyni də xə demək ola bilməz. 102 cüt də ola bilməz. Demək 103. Məlum o biri də 103 götürək götürə bilərdik. Amma nə zaman 4 müxtəlif demir. Deməsə idi. Yəni ədədin biri-birinə müxtəlif sözü olmasaydı. Demək o biri 103 götürə bilmirsən, 105 götürəcəksən. Bax, suallar xəyir izah xəyirini tap-tap yazıb getmirəm. Sənlə sözü nəsin mənasında sualda danışıram. Sonra o biri. İndi bura nə yazarıq? 103, 105 müxtəlif olduğuna görə bura da 107 yazacaqsın. Toplayaq bərabər x. Topsaq bunların cəmi eləyər 315 + x = 880 x də bərabərdir 880-dən 315-i çıxanda qalır 565. Müəllimlər, imtahanda bəlli bir həyəcan olur, vaxt məsələsi olur və 565-i tapan kimi sevinci A variantını götürürlər ki, cavab 565-dir. Amma 565 deyil. Niyə? Niyəsi? Çünki sənə mən az öncə təkrar-təkrar vurğuladım axı. Rəqəmləri fərqli. 565 rəqəmləri eynidir. Demək bizim aldığımız ədədlər bunlardır: 103, 105, 107 565. Demə mənim qaydamla kamera çıxdı tapdığım. Mən nəyinə məliyəm? Təzənd burda bir şeyin ki, adı məhkəmədir. Yəni bir məhkəmə yürüdəcək. Bu 565-i mən dəyişəcəm. Elə eləyəcəm ki, rəqəmləri fərqli olsun, həm də tək olsun. Bu 565-dən 2-ni çıxaram. Nə qalar burda? 563. Bu 2-ni gələrəm bu 107-nin üzərinə olar 109. Digərlərinin nə də işimiz yoxdur. Tamam, indi özümü qoyuram sənin yerinə. Sənin mənə verəcəyin sualları mən sənin yerinə verirəm. Bax, deyəcəksən ay hə, müəllim, bu 565-dən 2-ni çıxdıq. Niyə 1 bir, birinci 1 bir çıxmır? Bir 1 çıxsam bucuq tolacaq da. Məqsəd burada 4-ün də tək olmasıdır. Yaxşı, müəllim 2-ni çıxdıq. Bu 2-ni niyə 103, 105-in üzərinə? Yox, məs 107-nin üzərinə gəldik. Cavab. O çıxdığımız 2-ni sən özün gəl. Bax 103-ün üzərinə gəlsən bu 105, bu 105 eləyəcək, eyni olacaq. O çıxdığın 2-ni bu 105-in üzərinə gələndə bu 105 107, 107 olub eyni ol Mənə də yer müxtəlif olsun. Demək sənin bir dənə seçimin qalır. O çıxdığın ikini xara gəlmək, 107-nin üzərinə gəlmək. Tamam. Növbəti bir sual verə bilərsən mənə, bəlkə də düşünürsən artıq. Məlim biz 565-i azaldıq. Olmazdımı ki 565-i artıraq? Yox, niyə? Cavabı. Sən 565-i artırmaq üçün gərək bunu 567 yazasan da, hə? Bu 567-ni necə yazacaqsan sən bunu? Mümkün olması üçün gərək bunu hansınınsa birindən 2 çıxıb 565-in üzərinə gələsə də, o 2-ni hardan çıxacaqsan sən? 103-dən çıxa bilmərsən. Niyə? Çünki bu 101 elə rəqəmlər eynidir. 105-dən çıxa bilmərsən. 103-ü çellər, o da 103, 103-ün -103 oldu axı. Mənə deyir, ədədlər də bir-birinə müxtəlif. 107-dən çıxa bilmərsən. Demək belə bir şansı yoxdur. Ancaq şansın bax bu. Bax bu suala deyirlər bu izaha master class sözün əsər mənasında. Doğru cavab elədi hansı? E variantı. Yəni sənin bu sualla bağlı başqa bir sualın qalmamalıdır artıq beynində bir sual. 5-ci sual. A və C mərkəzli çevrələr. Sualın quruluşundan qorxmayın. Bax, mən bunu dəfələrlə müəllimlərə deyirəm. Müəllimlər bəzən psixoloq olaraq sualın quruluşundan qorxurlar ki, sualda böyük iç-içə bir dənə çevrə var. Olsun da heç iç, iç-içə 2 dənə çevrə. Bir sualı oxu gör orda səndən nə istəyir. A və beləcə mərkəzli çevrələr daxilədə bir-birinə toxunur, gördüyümüz kimi. Yəni çevrənin bax biri budur, biri də bu daxilədəki bax bu, bu çevrədir, biri də bu böyük çevrədir. Aydın məsələdir. İndi bizə deyir ki, A mərkəzli çevrənin diametri 22-dir. Bax, A mərkəzli çevrənin diametri 22 bu deməkdir. Yəni diametri 22 demək bax bax bax, bax, bax bunun hamısı deməkdir. Aydındırmı? 22-dir. İndi müəllimə. Çevrənin diametri 22-dirsə, onda bu A mərkəzli çevrənin radiusu, yəni bax məsələn burdan bura qədər olan məsafə, sonra Buradan bura qədər olan məsafə nə qədərdi? 22-ni 2-yə böləcəksən, eləcək 11. Deməli, burdan bura qədər olan məsafə 11-ə bərabərdir. 11. Burada da nöqtələrimiz var. Bunu bildik. Nöqtələrimiz belə burlardı. İndi C mərkəzli çevrənin diametri 9-dur. C mərkəzli çevrənin də diametri, bax, buradan bura qədər olan da 9-dur. Bax, buradan bura qədər olan 9-dur. İndi mənə A və B məsafəsini soruşur. Xəttlə göstərəm. Bax A ilə B Elə bil müəllimə. Bax burada bunu sənə çəkirəm. Çox rahat olacaq. Kənarda. A B Bura da AB AB Burada C var. Burada C var. Burada da tutaq şib gəlib e, nöqtə bax. Hə. Hə. Burdan da bura qədər bir, bir məsafə gəlir. Bax bura qədər. İndi mənə deyir ki, AB-ni tapın. Sən də bu məsafəni, bu məsafəni Buradan bura qədər olan məsafəni, bax burdan bura qədər olan məsafənin 11 olduğunu bilirsən. 11 olduğunu bilirsən. Aydındı mı? 11 olduğunu bilirsən. Sonra hansı hissəni bilirsən 11 olduğunu biləndən sonra? Qalır bizdə bizim C mərkəzli çevrənin nəyi? C mərkəzli çevrənin diametri. C mərkəzli çevrənin də diametri bax bax burdan bura qədər olandı. Burdan da bura qədər olan məsafə 9. İndi məndən nəyi soruşur? AB-ni. 11-dən də 9-u çıxanda qalır ki ə variantı. Yəni burada burdan bura qədər olan məsafə 9dur, buradan bura qədər olan məsafə də 11dir. Sən ne yeyəcəksən 9-u çıxandan sonra gəlir. Burada 9-u 2-yə bölmürəm. Yəni deyim, heçnə ehtiyac qalmır. Çaşma 2. Yəni sadəcə şəkil üzərində kifayət qədər sadə bir sualdır. Sadəcə biraz çaşmaq ehtimalın ola bilər. Gəldik növbəti bir suala. Çətin bir sual deyil. Yenə deyirəm, sualın şərti səni qorxutmasın. Psixoloq olaram. Əli babasından soruşdu. Baba sənin neçə yaşın var? Babası dedi: "Əgər mən bundan sonra daha 40 il yaşasağım, mənim yaşım əkiz qardaşımın yaşının 6 mislinin 1/3 hissəsindən 25 yaş az olar." Məsələn çətinləşdirən nədir? 6 mislinin 1/3 hissəsi sonra 25 az olması vəsait. Babasının nə qədər yaşı var? Bilmirəm. X yaşı var. Baba danışır ki, mənim yaşımna 40 il sonra, yəni 40 il, sonra 40 il yaşasam bu eyni anlama gəlir. 40 il yaşasa, demək x üstə gələk 40 olacaq. Mənim yaşım əkiz qardaşımın. Bu əkiz sözündən biz burdan aydınlaşdırırıq ki, demək onda bunun əkiz qardaşı da x yaşı var da eynidir. Əkiz qardaşımın yaşının 6 mislinin 6 mislinin, yəni 6x olar. Mən 40 il yaşasa, mənim yaşım əkiz qardaşımın yaşının 6 mislinin 1/3 hissəsində 6 mislinin 1/3 hissəsində, yəni 1/3 x-də 25 az olar. Bu, müəllimlər, bundan 25 az olar. Bu bundan 25 az olarsa, 25 az olarsa. Mən bax az olar. Az bura da yazıram, çox. 25-i hansının üzərinə gəlirəm? Bax bunun üzərinə gəlirəm. Aydındır müəllimlər? İndi bu tənliyimizi həll edəcəyik. x + 65 = burda 2x-ə x də bərabərdir. Hə, burda x + 65 oldu. x + 65 = 2x isə x də bərabərdir burdan sadəcə olar nə tapırıq? 65 tapmış oluruq. İndi mənə deyir ki, apararsa doğru hesablamı apararsa babasının yaşının rəqəmləri cəmini tap. Babasının yaşının rəqəmləri cəmini qədər də 6 üzərinə 5 gələndə eləyir. 11 Burda birdən deyirsiniz ki, mənim 40 il sonra deyəndə burda bunun ıı, əkiz qardaşı da x + 40. Yəni bu adam özü danışır ki, mən 40 il yaşasam, mənim yaşım əkiz qardaşımın hazırki yaşına söhbəkdir. Yəni x-dən söhbəkdir. Bunun izahı budur. Bizə burda qardaşın yaşını tapandan sonra təzədən onun rəqəmlərinin cəmini soruşur. 65-in də rəqəmlərinin cəmi nə qədər eləyir? 11. Gəldi 7-ci, kater məsələsindən bağlı olan kifayət qədər maraqlı bir məsələdir sürəti 2 kilometr saat olan çay boyunca yerləşmiş 2 məntəqədən bax məntəqənin biri buradadır müəllimə. Tam şəkil üzərində bunu sənə əyani olaraq təsvir eləyəcəm. Tamam. 2 məntəqa arasındakı məsafəni turist axın istiqamətində. Axın istiqamətində tutaq ki, bu bizim çayımızdır. Çayın istiqamətində oxunu göstərirəm. Axın istiqamətində əvvəl 5 saat sağ ilə. Sağ ilə nə deməkdir? Yəni müəllim turist sal ilə sal ilə bir-bir taxta parçasını, enli bir taxta parçasını, parçasını qoyursa la, o taxta parçasının üzərinə minir gedir. Taxta parçası üzərinə minəndə belə enli bir taxtadadır da belə deyək. Salda danışanda, yəni sal hərəkətsizdir. O salı çay öz sürəti hesabına aparacaq. Burda da sənə çayın sürətini yuxarıda verib. V çay bərabərdir 2 kilometr bölünsün saat. Mən katerin sürətini bilmirəm, ona görə V kater bərabər x qəbul edirik. Onda 2 saat 2 kilometr saatla 5 saat gedərsə 2 vurulsun 5 vurulsun 2yə. Bu oldu salla gedilən yol. Tamam. Sal ilə sonra 2 saat katerlə getdi. Aha. Elə bir bura qədər 5 saat salla gəlir. Burdan da bu yana katerə minir. Katerdə bu istiqamətdə gedir. Çünki onsuz da mənə burada başlıqda verib axın istiqamətində. Axın istiqamətində bizim sürətlər nə olur? Vkater + veç Katerin sürəti də xdir, olacaq x + 2. Yəni sürətlər toplandı. Bəs yaxşı, axın ilə, axın ilə 2 saatda e, neçə saat gedib? 2 saat. Aha, demək axın ilə 2 saat gedir. Bunu da yazıram axın ilə. Axın ilə. Getdi, tutaq getdi ora çatdı. Üst, üstə gəl yazıram. İndi geriə qayıdır. Bu bunun getdiyi yoldur. Bunu biz belə daha da bir az sadələşdirək. 5 dəfə 2o + 2 * x^2. Bunu bu formada yazıram. Bu nədir, müəllimlər? Bax bu nədir? Ona sual cavab verək. Bu axın ilə gedilən yol. Tamam. İndi indi bu hissəni silək. İndi geri qayıdır. Geri qaydanda avtomatik bu belə olacaq. Aha. Geri qaydanda bunun oxu istiqaməti bu formada olacaq və geri qaydanda Katerin sürətindən, yəni katerin sürəti x-dir. 1 kilometr çox olan teplohodla. Katerin sürətinin 1 kilometr olan teplohod onda olacaq elə bel x+1. Yəni teplohodun sürəti x+1-dir. Teplohodla geriyə qayıtdı və bütün yola da 11 saat vaxt sərf eləyib. Bu bütün yolun 11 saat vaxt sərf eləmək o deməkdir ki, müəllimə həm gedilən, həm qayıdılan. Gedilənə neçə saatımız keçmişdir? Baxın, 2 2 saat katerlə gedib, 5 saatda sal ilə. 11 saatdan nə qədər qalıb? 11 - 5 + 2. Demək bu 7 saatını gedəndə xərcləyib. Geriyə 4 saatımız qalıb. Tamam. İndi bu 4 saati da axına qarşı gedəcək. Axına qarşı gedəcək. Hansı sürətlə? 4 vurulsu. Teplohotun sürəti qüs üstə gələk 1 idi. Müəllimlər, gedilən axın ilədirsə, geri qaydılan nə olar? Avtomatik axına qarşı olacaq da. Axıra qarşı sürət də nə deməkdir? Katerin sürətindən sayın sürətini çıxırıq. Katerin sürəti, yəni indi bizdə tepləxoddu da, x+1-dir, sayın sürəti də 2-dir. Çıxılsın 2. Bunu da sadələşdirsək 4*x-1. Bəs bu nədir, müəllimlər? Bu isə bunun qayıtdığı yoldur. Getdiyi yol budur, qayıtdığı yol budur. Bəs biz nəyəcəyik? Nəsə bir şey qrupla həll etməliyik də. Getdiyimiz yol

Bizdən isə iki məntəqa arasındakı məsafə soruşur. Bu tapdığımız 9-u gətirib bu axın ilə gedilən yolunda da yerinə yazsaq və ya axın ilə qayıdılan yolunda da yerinə yazsaq hər ikilə də cavab bərabər olacaq. Bərabər olmalıdır, çünki bərabərlik yazmışam, gedilən yol qayıdılan yola bərabərdir. 9-da 1 çıxanda 8, 8 dəfə 4 32 bura elədi. 9-un üzərinə 2 gələndə 11, 11 dəfə 2 22, o yerə də 32 elədi. Bütün hallarda məsafəmiz nəyə bərabərdir, müəllimə? 32 kilometr. Bu da maraqlı, gözünüz də gördünüz, kifayət qədər maraqlı bir məsələdir. Yəni bunu bax, məsələn, kater məsələsi ilə bağlı, sən bunu həll edəcəksənsə, katerin hansı tip olur olsun, onu sən problemsiz yaza bilərsən. Gəldik növbəti. Aşağıdakı şəkildə neçə parça var? Bu da kifayət qədər maraqlı olan bir sualdır. Ümumiyyətlə parçanın sayını necə tapılır? Bax, məsələn, bir nöqtə üzərində, müəllim, tutaq ki, bir düz xətt üzərində 1, 4 nöqtə qeyd olunub. Məsələn, bunu biz bu formada edilsək, hansı parçalarımız var? A bir parçası, AC parçası, AD parçası, sonra BC bu saymaq uzun olur. Bunun üçün bizim düsturumuz var. N vuruşun n - 1 bölünsün 2. Bu bir düz xətt üzərində nöqtə qeyd olunubsa, o nöqtədəki parçaların sayını tapılmalıdır. Məsələn 4 nöqtə varsa 4 * 3 / 2 ilə 6. Bəs bu tipli şəkillərdə nə olacaq? Bu tipli şəkillərə biz hissə-hissə baxacağıq. Diqqətlə qulaq asın mənə. Deymə müəllimə bax biz əvvəlcə bunu araşdıraq. Bunun üzərində neçə nöqtə var? Bax nöqtənin biri burdadır, biri burdadır. Biri burdadır, biri burdadır. Kənarda çəkirəm, bax elə bil. Elə bil bax bu deməkdir də. Aydındır? Bax elə bil bunun üzərində neçə parça var? Neçə nöqtə var? 4. 10 * 4 / 3 / 2 = 12 ilə də oldu. Demək onda bu yuxarıda burda 6 dənə oldu. Tamam. Bəs bundan burda da var axı, müəllimə. Yenə 1 2 3 4. Da indi də bunu bir də belə yazmaq ehtiyacı yoxdur də. Yuxarıda 6dirsə bura da 6 oldu. Tamam. Baş müəllimər, solda, sağda da var axı. Bax, burada iki nöqtə arasında bir parça burada var. Bu iki nöqtənin arasında bir parça burada var. Bura ilə buranın da arasında bir dənə parça var. Qotardımı? Yox, diqqətli olursan, maksimum şəkildə diqqətli olursan, hara qalıb bax. Bu bu formada olan yuxarıdan aşağı burda 1 2 3 4. Bunu kənarda çəkim ki, sən tam rahat görəcəksən. Bax, elə bir üçbucaq deməyək. Bax, üçbucaq deyək də bu üçbucağın bu yan tərəfində 1 2 3 4. 4 dənə də nöqtə burdadır. Onda yenə burada neçə parça var? 4 vurulsun 3 bölük 2. 12 6. Demək 6 dənə buradır. 6 dənə buradaca 3 bucağın digər yan tərəfində də 6 dənə olacaq da. 1 2 3 4. 4 dənə də buradır. Burada 4 dəfə 3 12 bölük 2 ilə dəaldı. İndi gəlin ümumi parçaların sayını tapaq. 6 + 6 + 6 + 6. 4 dənə 6-nı yazdıq. Üstə, gələk, 1, üstə gəl 1 + 1 + 1. 4 dənə 6 24, üzərinə də 3 gələn 27. Yəni sən də bunu bax, artıq dərk elədində bunu Yəni nə qədər fiqur qarışıqlıq verir, verirsən, onu sən belə nöqtələrlə ayırsan, sonra da rahat hesablamanı yerinə yetirirsən. 9-cu sualımıza baxırıq, müəllimlər. Milliyə qədər yuvarlaqlaşdırdıqda 25 minondan ən böyük ədədlə ən böyük ədədi milliyə qədər yuvarlaqlaşdırdıqda 25 minondanən kiçik ədədə ədədi bölsək qalıq nə alınar? Biz bunu 25-i 25, 25 minarı da sıxırdalayıb, məsələn, incəlib, bura 2, 5 yazardıq, bura 4 yazardıq, 9 yazıb analiz edə bilərik. Amma daha sadə bir qayda deyəcəm. Milliyə qədər yuvarlaqlaşdıranda, milliyə qədər yuvarlaqlaşdıranda. Ən böyüdə deyirsə, müəllimlər, hər zaman üzərinə 499 gələcəksən, ən kiçik deyirsə 500 çıxacaqsa. İndi milliyə qədər yuvarlaqlaşdırdıqda 25 minanın ən böyüdə deyirsə, 25 minin üzərinə 499 gələcəksən, eləyəcək 25499. Həqiqətən də bu ədədə yuvarlaqlaşdıran 25 minan olacaq. Ən kiçiyə dədə tapmaq üçün 25000-dən 500-ü çıxacaqsan qalacaq 24500. Bu da ən kiçiyədəmizdir. Həqiqətən də bunu minliyə qədər yuvarlafsasaq 25000 alınır. İndi deyir bunu buna bölsək nə alınar? 25499-u 24500-ə böləndə burada 1 alınacaq, bir dəfə düşəcək. Bir dəfə 1 24500. Burdan da qalıqlarımızı tapacağıq. 99 14-dən də 5 cəmi 9. Qalıq nə qədər olacaq? 999. İndi soruşa bilərdi səndən həmin qalıqların cəmini və sair və ilahi. Sonuncu sualımıza baxırıq. Təllinin kökünün 2 mislini tapın. Təlliyi biz necə niyəcəyik? Sadəcə mötərzənin kənarında burada vurma var, vurub açacağıq. 5i vuracaqsa bu mötərzənin daxilindəkinə, yəni 5x + 5 dəfə 5 25. Çıxılsın. İndi 3ü vururuq. 3ü 2x-ə 1 vuracağıq, 3ü 3-ə 1 vuracağıq. Bax, 3ü 2x-ə vuranda -6x. İndi İndi bu mənfini bu mənfiyə vuranda müəllimlər müsbət eləyəcək. Bax bir də nə bax bu ilin qəbuluna düşən sual elə bu tipli bir sual idi. Bu mənfini bu mənfiyə vuranda müsbət eləyəcək. x^9 = x^24. Burdan həll eləsə müəllimlər. 25 9 elək, 34. 34 də 9 eləyir 34. 34-dən 24-ü çıxanda bu tərəfdə 10 qalacaq. Bu 5x ilə 6x - x eləyəcək. Bu, bu tərəfə də keçəndə eləyəcək 2x-i. x = 5. x-i bərabərdir biz 5 tapdıq. Biz də isə təhvilin kökünü ikimizdini. 5 vuru 2 də bərabər elədi o. Doğru cavab C. Bu qədər müəllimlər. Sonuncu sualımızın izahididir. Kanalı abunə olub paylaşmağı unutmayın. Demək olar ki, hər həftə sizə maddi sənət təqdim olunur. Özünüz də sualların keyfiyyətini və səviyyəsini görürsünüz. Yeni qrupumuz Mart qrupuna qeydiyyat başlığı var artıq müəllimlər. Mart qrupumuz Mart ayının ilk 10 günündə başlayacaq. Sertifikat qrupu ayrılır, miq qrupu ayrılır. Ətraflı məlumat üçün 051 501 63 41 nömrəsinə yazıb ətraflı məlumat ala bilərsiniz. Sağ olun müəllimlər, inşallah növbəti dərsımızda görüşərik, hələlik.